Yaşıl texnologiya, ekoloji mühafizə tədbirləri istiqamətində yeni üfüqlər açacaq. Azərbaycanın mühüm nəqliyyat layihələri ölkəmizi ən geniş nəqliyyat qovşaqlarından birinə çevirəcək. Milli Məclisin sədri Sahibə Qafarova yaşıl iqtisadiyyat nəqliyyat əlaqələndirilməsi və dayanıqlı inkişaf vasitəsi ilə təhlükəsizlik və sabitliyin təşviqində milli parlamentlərin rolu mövzusunda keçirilən konfransda çıxışı zamanı dedi. Bildirdi ki, Azərbaycan yaşıl enerjinin payının artması istiqamətində mühüm adımlar atır. Yaşıl texnologiyaların istifadəsi təkcə ətraf mühitin qorunmasını təmin etməyəcək, həm də yeni iqtisadi perspektivlər yaradacaq. Bu da davamlı inkişafın bütün aspektlərinə müsbət təsir göstərəcək. Əlbəttə ki, inklüziv yaşıl iqtisadiyyata keçid bir çox problemlərlə müşahidə olunacaq. Ancaq irəliyə doğru düzgün addımlar ataraq onu sabit və davamlı etmək mümkündür. Bu, Azərbaycanın gündəmində də mühüm yer tutur. Təmiz ətraf mühit və yaşıl inkişaf Azərbaycanın 2030-cu ilə dək yeni inkişaf strategiyasının 5 prioritet istiqamətlərindən biri kimi müəyyənləşdirilib. Konferans çərçivəsində dayanıqlı inkişaf və iqtisadiyyatın bərpasında yaşıl konsepsiya və texnologiyaların rolu və dayanıqlı inkişaf naminə beynəlxalq nəqliyyat və ticarətin asanlaşdırılması vasitəsilə təchizat zəncirinin davamlılığının gücləndirilməsi mövzusunda panel müzakirələr keçirildi. Bu sahələr üzrə birgə əməkdaşlığın vacibliyi vurgulandı. İqlimlə bağlı çağırışlar müşahidə edirik. Biz parlamentarlar olaraq öz qanunverici fəaliyyətimizdə bu problemin həllinə, daha yaşıl ətraf mühitə, BMT-nin dayanıqlı inkişaf məqsədlərinə öz töhfələrimizi verə bilərik. Biz həmçinin yaşıl iqtisadiyyatı təşviq etmək üçün hökumətlərin hansı tədbirlər gördüyünü diqqətlə izləyə bilərik. Mən bu konferansa ev sahibliyi etdiyinə görə Azərbaycana minnətdarlığımı bildirirəm. Azərbaycanın geniş enerji mənbələri Avropanın enerji təhlükəsizliyində xüsusi rol oynayacaq. Artıq bir neçə beynəlxalq tərəfdaşla birgə layihələr həyata keçirilir. Yaşıl iqtisadiyyat ətraf mühitlə bağlıdır. Eyni zamanda yaşıl iqtisadiyyatın inkişafı yeni iş yerlərinin açılmasına gətirir. Eyni zamanda yaşıl iqtisadiyyatın inkişafı yüksək texnologiyalarsız mümkün deyil. Ona görə bu belə bir böyük bir sahədir və burada biz yüksək texnologiyalardan danışanda sözsüz ki, ilk öncə qarşımıza elm və təhsil çıxır. Azərbaycan bərpa olunan enerji sahəsində böyük potensiala malikdir. Zəngəzur dəhlizinin açılması yaşıl enerjinin nəqli üçün əlavə marşrutlar yaradacaq. Zəngəzur koridoru sözü olmasa da, Zəngəzur koridoru məğzinə deməli uyğun gələn Azərbaycanın əsas torpağından Naxçıvana keçid və oradan da Türkiyə və dünya bazarlarına çıxış kimi bir ifadə də qoymuşuq. Yəni bu bugünkü görüşdə də ifadə elədik. Zəngəzur koridorunda da Avropa İttifaqının marağı olduğunu biz vurğulamağa çalışırıq və Zəngəzur koridoru bu dəfə sadəcə deməli karbohidrogenlərin deyil, yaşıl enerjinin Avropaya daşınması və Avropanın da Azərbaycanda baş verən proseslərdən yararlanması üçün bir zəmin yaradır. Onu da deyək ki, konfrans iştirakçılarının bir qrupu Zəngilana səfər edəcək. Ermənistan tərəfinin onlara məktub göndərərək səfərə mane olmaq cəhdləri isə baş tutmayıb. Qonaqların 30 illik işğalın nəticələrini görmək imkanı olacaq. Nuray Mustafa, Röya Qarabağlı, Elçin Tağıyev, Xalid Əliyev, Astava Xəbər.